Salam əziz şagirdlər və dəyərli izləyicilər. Bugünkü dərsimizin mövzusu dinamikadır. Dinamikanın əsaslarıdır. Dinamikanın əsasını Newton qanunları təşkil edir. Buna görə biz Newton qanunlarından danışacağıq. Əvvəlcə dinamika nəyi öyrənir onu tez yadımıza salaq. Dinamika bildiyimiz kimi mexanikanın bir bölməsidir. İndiyə qədər kinematikanı keçdik, öyrəndik, bitirdik. Artıq keçik dinamikaya. Dinamika mexaniki hərəkəti onu doğuran səbəblərlə birlikdə öyrənir. Yəni hər hansı bir cisim fəzada yerini dəyişirsə, mexaniki hərəkət edirsə, nə qədər sürətlə hərəkət edir, nə qədər müddətə, nə qədər yol gedir və sair bunları öyrənir. Üstəgəlsin də həmin o cisim hansı qüvvənin təsiri ilə hərəkət edir, yerini dəyişir. O cismi hərəkət etməyə hansı qüvvə məcbur eləyir. Bunların hamısını birlikdə dinamika öyrənir. İndi Newton qanunlarını öyrənmək üçün biz əvvəlcə qüvvə nədir bunu öyrənməliyik. Çünki qüvvə haqqında biz çox danışacağıq. Deməli, qüvvə F hərfi ilə şərh olunur. Vahidi Newton şərəfinə 1 Newtondur. Qüvvəni ölçən cihaz isə dinamometr adlanır. Dinamometr. Dinamometrin iş prinsipi Hüq qanununa əsaslanır. Biz yaxın müddətdə Hüq qanunundan da danışacağıq. Qüvvənin 4 növü var. Təbiətinə görə qüvvəni 4 növdə qruplaşdırırlar. Birinci gravitasiya təbiətli, ikinci elektromaqnit təbiətli, üçüncü zəif qarşılıqlı təsir, dördüncü güclü qarşılıqlı təsir təbiətli qüvvələr. Bunlardan zəif və güclü qarşılıqlı təsir qüvvələri orta məktəb fizikasında keçilmir, sadəcə adları vurğulanır. Bizim öyrəndiyimiz bütün qüvvələr ya gravitasiya təbiətli olacaq, ya da elektromaqnit təbiətli. Gravitasiya təbiətli qüvvələrə isə sadəcə bir qüvvə aiddir. O da gravitasiya qüvvəsidir. Gravitasiya qüvvəsi. Gravitasiya qüvvəsi başqa sözlə cazibə qüvvəsidir. Və ağırlıq qüvvəsi də cazibə qüvvəsinin xüsusi bir halıdır. Yəni ağırlıq qüvvəsi, cazibə qüvvəsi və ya da gravitasiya qüvvəsi deyə bilərik buna. Gravitasiya təbiətli qüvvəyə. Elektromaqnit təbiətli isə bizim keçəcəyimiz bütün qüvvələrdir. Yazıram digər bütün qüvvələr. Digər bütün qüvvələr. Bunların hamısı elektromaqnit təbiətli olacaq. Misal üçün, elastlik qüvvəsi, sürtünmə qüvvəsi, dayağın reaksiya qüvvəsi, bunların hər biri elektromaqnit təbiətlidir. Qüvvə vektorial cəmiyyətdir. Qüvvə deməmişdən əvvəl ümumiyyətlə vektorial cəmiyyət haqqında bir şey yadımıza salaq. Vektorial cəmiyyətlərin həm ədədi qiyməti, həm də istiqaməti olurdu. Ona görə qüvvənin həm ədədi qiyməti var, həm də istiqaməti var. Bundan əlavə olaraq qüvvə digər cəmiyyətlərdən, digər vektorial cəmiyyətlərdən fərqli olaraq həm də tətbiq nöqtəsindən xarakterizə olunur. Deməli, qüvvənin əlamətləri var. Əlamətləri deyəndə nə nəzərdə tutulur? Bütün vektorial cəmiyyətlərin 2 əlaməti var. Qiyməti, istiqaməti. Bütün skalar cəmiyyətlərin 1 əlaməti var, yalnız qiyməti. Amma qüvvə elə bir cəmiyyət ki, həm qiyməti var, həm istiqaməti var, həm də tətbiq nöqtəsi var. Tətbiq nöqtəsi vacib əlamətlərdən biridir. Digər cəmiyyətlərə xas olan bir əlamət deyil, sadəcə qüvvəyə xas olan bir əlamətdir. Tətbiq nöqtəsi çox vacibdir. Bizim tətbiq nöqtəsindən bağlı bir bölməmiz olacaq. Həmin bölmə statika olacaq. İndi növbəti dərslərimizdə, statika dərsində tətbiq nöqtəsi haqqında geniş məlumat verəcəyik. Tətbiq nöqtəsinə görə cisimlər müxtəlif formada hərəkət edə bilər. Biz mexaniki hərəkətin 3 formasını öyrənmişdik. İrəliləmə, fırlanma, rəqsi. Tətbiq nöqtəsinə görə cisim irəliləmə hərəkət edə bilər, fırlanma hərəkət edə bilər, rəqsi hərəkət edə bilər. Və misal üçün, sadə bir nümunə deyirəm. Tutalım ki, hər hansı bir cisimimiz var. Olsun kvadrat bir cisim. Kvadrat formalı bir cisimimiz var. Bu cismə bu olsun kvadratın mərkəzi. Bu cismə bu istiqamətdə bir qüvvə ilə təsir etsək, onda bu cisim, bu kvadrat başlayacaq irəliləmə hərəkət etməyə. Həmin qüvvənin təsiri ilə. Əgər həmin qüvvə bu nöqtədən deyil, misal üçün, bu nöqtədən təsir eləsə, bax, tətbiq nöqtəsi artıq olur bu nöqtə. Bu nöqtədən tətbiq eləsə, onda bu cisim
fırlanma hərəkət eləyəcək. Bax, belə bir fırlanma hərəkət eləyəcək, dönəcək. Belə dönməyə başlayacaq. Yaxşı, indi keçək Newtonun birinci qanununa. Birinci qanun. Newton birinci qanunda bizə deyir ki, cismə heç bir qüvvə təsir etməzsə və yaxud da ona edilən təsirlər bir-birini tarazlaşdırarsa, onda o cisim ya sükunətdə qalır, ya da düz xətli bərabər sürətlə hərəkət edir. Əgər hər hansı bir cisimimiz var, tutalım ki, bu istiqamətdə sağa doğru düz xətli bərabər sürətlə hərəkət eləyir bu cisim. Əgər bu cismə heç bir qüvvə təsir etməsə, yəni kənardan heç bir müdaxilə olunmasa, o cisim öz sürətini saxlayacaq. Eləcə də sükunətdə olan bir cismə kənardan heç bir müdaxilə olunmasa, ona heç bir qüvvə təsir etməsə, onda o cisim öz sürətini saxlayacaq. Və yaxud da ola bilər ki, o cisimə qüvvə təsir etsin. Misal üçün, hər hansı bir qüvvə 10 newtondan sağ tərəfə, başqa bir qüvvə 10 newtondan sol tərəfə təsir etsə, onda o qüvvələr bir-birini kompensasiya eləyəcək, yəni bir-birini bərabərləşdirəcək. Onda bu cisim yenə də sürətini dəyişməyəcək, sükunətdə qalacaq. Eləcə düz xətli bərabər sürətlə hərəkət edən cismə tutalım ki, bu istiqamətdə bir qüvvə təsir etsə, F qüvvəsi, əksinə də bir qüvvə təsir etsə, o da F qüvvəsi olsa, qiymətləri eyni olsa, o cisim öz sürətini stabil saxlayacaq. Təkrar deyirəm, indi Newtonun birinci qanunu, cismə heç bir qüvvə təsir etməzsə və yaxud da edilən təsirlər bir-birini tarazlaşdırarsa, cisim ya sükunətdə qalmalıdır, ya da düz xətli bərabər sürətlə hərəkət etməlidir. Onda Newton birinci qanunu şərtlərini belə yaza bilər. Sürət ya 0 olmalıdır, ya da sürət vektorial formada konstant olmalıdır. Yəni, istiqamət də dəyişməməlidir. Bu zaman qüvvə də nə olur? 0 olur. Və indi birazdan öyrənəcək, qüvvə təcillə dostdur. Qüvvə 0-dırsa təcillə 0 olur. Bax, bu şərtlər Newtonun birinci qanunun şərtləridir. Newtonun birinci qanunun ödəndiyi sistemlərə ətalət hesablama sistemi deyilir. Ətalət hesablama sistemi və yaxud da inersial hesablama sistemi. İnersiya sözü ingiliscədən elə ətalət deməkdir. Eyni məna daşıyır. Yəni, ətalət hesablama sistemi və yaxud da inersial hesablama sistemi. Ətalət hesablama sistemi elə sistemlərə deyilir ki, o sistem ya sükunətdə qalmalıdır, ya da düz xətli bərabər sürətlə hərəkət etməlidir. Çünki Newtonun birinci qanunun ödənməsi üçün mütləq bu iki şərtdən biri ödənməlidir. Yerə nəzərən sükunətdə qalan və yaxud da düz xətli bərabər sürətlə hərəkət edən sistemlərə biz ətalət hesablama sistemi deyirik. Misal üçün, qatar düz xətli bərabər sürətlə hərəkət edir, onda biz qatarı ətalət hesablama sistemi qəbul edə bilirik. Və yaxud da hər hansısa bir avtomobil sükunətdədir, onda biz həmin avtomobili ətalət hesablama sistemi qəbul edə bilirik. Əgər cismin sürəti sabit və yaxud da 0 deyilsə, yəni sürət dəyişirsə, yeniləşən və yaxud da yavaşan hərəkət edirsə, onda belə sistemlərə qeyri-ətalət hesablama sistemi deyilir və Newtonun birinci qanunu qeyri-ətalət hesablama sistemlərində ödənmir. İndi biz burada ətalət sözündən rastlaşdıq. Ətalət və yaxud da ətalətlik nədir? Ətalətlik cismin öz sürətini saxlama qabiliyyətidir. Hər hansısa, misal üçün, avtobusda biz ayaq üstəyik, tutalım ki, avtobusda hərəkət edir və anidən avtobus tormozlansa, biz qabağa doğru yıxılıq və yaxud da anidən hərəkət sürətini artırsa, anidən qaza bassa, onda biz arxaya doğru yıxılıq. Nəyə görə arxaya yıxılıq, qabağa yıxılıq? Çünki bizim ətalətliliyimiz var. Ətalətliliyimiz nəticəsində özümüzün sürətimizi sabit saxlamağa çalışırıq. Bütün cisimlərin bir ətalətliliyi var. Bütün cisimlər öz sürətini sabit saxlamağa çalışır. Və yaxud da, misal üçün, velosipedlə hərəkətdəyik, velosipedin qabağına nəsə bir daş çıxdı, bir maneə çıxdı, biz qabağa yıxılıq. Niyə? Çünki velosiped dayanır, yəni sürətini azaldır maneə ilə toqquşanda. Amma biz sürətimizi saxlamaq istəyirik. Ona görə qabağa doğru hərəkətimizi davam elətdiririk və qabağa yıxılıq. Ətalətliliyin miqdarı ölçüsü kütlədir. Kütləsi çox olan cismin ətalətliyi çox olur, kütləsi az olan cismin ətalətliliyi az olur. Deməli, ətalətliyin miqdarca xarakterizə edilən cəmiyyət kütlə adlanır. Bu da kütlənin tərifidir. Kütlə M hərfinə işarə olunur. Düsturda rho vurulsun V-dir. Burada rho sıxlıqdır. Buradan rho-nu tapsaq, olur M bölünsün V. Vaydini çıxartsaq, kiloqram bölünsün metr kubu. Elə düsturdan çıxır. Buradakı rho nə oldu? Sıxlıq. Maddələrin sıxlığı. Sıxlıq elə bir cəmiyyətdir ki, nə kütlədən, nə də həcmdən asılı deyil. M-dən, V-dən asılı deyil. Sadəcə asılıdır maddənin növündən. Misal üçün, 1 kiloqram dəmir və yaxud da 10 kiloqram dəmir. Təbii ki, ikisinin də sıxlığı eynidir. Və yaxud da 1 litr su və yaxud da 100 litr su. Təbii ki, sıxlıqları eynidir, eyni maddədir çünki. Kütləsi böyük olanın sıxlığı böyük olmur, nə də kütləsi az olan sıxlığı böyük olmur.
Ya da ki həcmi. Misal üçün 1 litr, 100 litr eyni sıxlıqdadır. Deməli sıxlıq sadəcə maddədən maddəyə dəyişir. Mislə misal üçün dəmirin sıxlığı təbii ki 1 ola bilməz. Misal üçün taxta parçasından dəmir parçasının sıxlığı 1 ola bilməz. Kütlənin vahidi kiloqramdır və tərəzi ilə ölçülür. Həcmin vahidi kubmetrdir, menzurka ilə ölçülür. Ona görə də bərk cisimlərin sıxlığı hansı cihazla ölçülür? Sualının cavabı tərəzi və menzurkadır. Bərk cisimlərin sıxlığını təyin etmək üçün biz onların kütləsini və həcmini təyin etməliyik əvvəlcə. Kütləni də təyin etmək üçün bizə tərəzi lazımdır. Həcmi təyin etmək üçün bizə menzurka lazımdır. Menzurka da hər hansı ölçü qabıdır. Hər hansı bir ölçü qabı. Misal üçün şpris menzurkadır. Ölçü qabı. Laboratoriyalarda çox istifadə olunur menzurkadan. Üstünə belə bölgülər olur. Üstünə yazılır 100 milli, 200 milli, 300 milli və s. 1 litr, 3 litr, 5 litr. Bir sözlə müəyyən qədər mayi ölçmək üçün lazım olan qabdır menzurka. Hətta evdə işlətdiyimiz vedrə, adi 10 litrlik su vedrəsi bir menzurkadır. Çünki 10 litri ölçə bilirik. Və yaxud da su çənləri. Onların özləri bir menzurkadır. Bir sözlə ölçü qabı. Həcmin də tərifi var. Həcm cismin fəzada tutduğu yerdir. Misal üçün belə bir cisimimiz var. Bu cisim fəzada nə qədər yer tutur? Bax, bu nə qədər yer tutursa ona həcm deyirik. Cismin fəzada tutduğu yer həcm adlanır. İndi kubun bir də kürənin kütlə düsturunu çıxardıq. Onlar bizə lazım çünki suallarda falan lazım olur. Kubun kütləsi. Buraya yazaq. Kub, bir də kürə. Kubun kütləsi n bərabərdir rho v yazmalıyıq, amma v-nin yerinə nə yazaq? Kubun həcmi a kubudur. Buradan görürük ki, kubun kütləsi kubun tilindən 3-cü dərəcə ilə düz mütənasib asılıdır. Yəni kubun tilini 2 dəfə artırsaq, kütləsi 8 dəfə artmalıdır və yaxud da kubun tilini 3 dəfə azaltsaq, kütləsi 27 dəfə, yəni 3-ün kubu dəfə azalmalıdır. Kürənin kütləsi n bərabərdir rho, v-nin yerinə yazırıq, kürənin həcmi 3/4 pi r kubudur. Buradan da görürük ki, kürənin kütləsi kürənin radiusundan 3-cü dərəcədən düz asılıdır. Kürənin radiusunu 2 dəfə artırsaq, onda kürənin kütləsi 8 dəfə böyüməlidir. Amma təbii ki, sıxlığı dəyişmir. Daha sonra keçirik ikinci qanuna. Yox, ikinci qanuna keçməmişdən əvvəl bir şey vurğulayaq. İnvariant cəmiyyətlərimiz var bizim burada. İnvariant cəmiyyətlər. İnvariant cəmiyyətlər bir ətalət hesablama sistemindən digər ətalət hesablama sisteminə keçəndə dəyişməyən cəmiyyətlərdir. İnvariant deyilir. Yəni bir variantlı. Yəni tək variantlı deməkdir. Başqa bir variantı yoxdur deməkdir. Bu cəmiyyətlər qüvvə, təcil, zaman, kütlə. Bu cəmiyyətlər invariant cəmiyyətdir. Misal üçün hər hansısa bir qatarımız var. Ya da qatar deməyək. Tutaq ki, bir K ətalət hesablama sistemimiz var. Bir dənə də L ətalət hesablama sistemi var. Hər ikisi ətalət hesablama sistemidir. Bu da ətalət hesablama sistemidir. Ətalət hesablama sistemi dedik ki, o sistemlərdə elə ki, ya sükunətdə qalmalıdır, ya düz xətli bərabər sürətlər çəkilməlidir. Fərz eləyək ki, bu ətalət hesablama sistemi sükunətdədir, digəri isə düz xətli bərabər sürətlər çəkilir. Təbii ki, onda ikisi də ətalət hesablama sistemi qəbul etmək olur. Tutalım ki, hər hansısa bir hündürlükdən, H hündürlüyündən deyək, bir cismi sərbəst buraxırıq, 2 saniyəyə yerə düşür. Onda digər ətalət hesablama sistemində həmin cismi yenə 2 metr hündürlükdən, yox 2 metr yox, səhv dedik, H hündürlüyündən sərbəst buraxsaq, o cisimdə 2 saniyədə yerə düşməlidir. Gördüyünüz kimi zaman burada da 2 saniyədir, burada da 2 saniyədir. Əgər bir ətalət hesablama sistemində cismin kütləsi 1 kiloqramsa, digərində də 1 kiloqram olmalıdır. Qüvvə də onun kimi, təcil də onun kimi. Bir ətalət hesablama sistemində qiyməti nə qədərsə, digər ətalət hesablama sistemində də qiyməti həmin qədər olmalıdır. Belə cəmiyyətlərə invariant cəmiyyətlər deyilir. İnvariant cəmiyyətləri yadda saxlamaq üçün bir söz düzəldəcəm burada. O sözlə rahat yadda saxlaya bilərik. Biz özümüz də abituriyent vaxtı o sözlə yadda saxlayırdıq. Qüvvə, təcil, zaman, kütlə və bir dənə də bura əlavə olaraq A-nı artıran bu söz olur Fatma. İnvariant cəmiyyətlər hansılardır deyəndə deyirik Fatma. Oradakı hərflər təbii edir. O hərfləri yadda saxlasaq bəs edir. Bir də ətalət hesablama sistemindən bağlı 2 dənə nümunə deyəcəm. Çünki testlərdə lazımımız olacaq. Tutalım ki, sürətin zamandan asılı qrafikini verir. Bizə sürətin zamandan asılı qrafikində 4 dənə müxtəlif hissə verir. Fərz edək ki.
Belə. Birinci hissə, ikinci hissə, üçüncü hissə, bu da dördüncü hissə. Deyir, hansı hissə və yaxud hissələrdə sistemi ətalət qəbul etmək olar? Ətalət hesablama sistemi qəbul etmək olar. Biz deyik ki, ətalət hesablama sistemi elə sistemlər deyilir ki, o sistem ya sükunətdə qalsın, ya da düz xətli bərabər sürətlər çəkiləsin. İndi sürətin 0 və yaxud da konstant olduğu hissəni götürməliyik. 1, birinci hissə, bir də üçüncü hissə. Deməli, birinci və üçüncü hissədə 1 və 3 sistemi ətalət hesablama sistemi qəbul edə bilərik. Və yaxud da bizə qüvvənin qrafikini versə, yenə eyni qrafiki verək. Qüvvənin zamanası qrafiki. Qrafik eynən birə-bir onun kimi olsun. Bundan əvvəlki nümunə kimi. Yenə hissələr ayıraq. Birinci hissə, ikinci hissə, üçüncü hissə, dördüncü hissə. Hansı hissə və yaxud da hissələrdə sistemi ətalət qəbul edə bilərik? İndi baxırıq sistemi ətalət qəbul etmək üçün sürət ya 0 ya konstant olmalıdır. Amma qüvvə ancaq 0 olmalıdır. Onda burada qüvvənin ancaq 0 olduğu hissə üçüncü hissədir. Deməli, yalnız üçüncü hissədə sistemi ətalət qəbul edə bilərik. Eləcə bizə təcilin qrafikini verirsə, bura baxırıq, təcil də ancaq 0 olmalıdır. Deməli, burada təcil də göstərə bilərik. Təcil də, qüvvədə ikisi də yalnız 0 olmalıdır ki, biz sistemi ətalət qəbul edə bilək. Əgər bir sistemin və yaxud da bir cismin təcili varsa, onda o sistem qeyri-ətalət hesablama sistemi sayılır. İndi keçdik Newtonun ikinci qanununa. Newton ikinci qanunu bizə nəyi demək istəyir, nəyi izah eləmək istəyir? Qanun belədir. Cismin hərəkət təcili ona təsir edən əvəzləyici qüvvə ilə düz mütənasib asılıdır. Biz bilirik ki, kəsin sürətindən kəsin qiyməti düz mütənasib asılıdır. Əvəzləyici qüvvə ilə düz mütənasib asılıdır. Cismin kütləsi ilə tərs mütənasib asılıdır və təcil əvəzləyici qüvvə ilə eyni istiqamətdə yönəlir. Qanunu tam bilmək lazımdır. İstiqaməti də vurğulamaq önəmlidir. Cismin hərəkət təcili cismə təsir edən əvəzləyici qüvvə ilə ya da qüvvələrin əvəzləyicisi ilə düz mütənasib asılı olub, cismin kütləsi ilə tərs mütənasib asılı olub, əvəzləyici qüvvə istiqamətində yönəlir. Bir dənə sadə nümunə deyək. Tutalım ki, bir cismə bir qüvvə təsir edir. Tutalım ki, sağa doğru bir 10 newtonluq bir qüvvə təsir edir. Bu cismin də kütləsi 2 kiloqramdır. Onda bu cismin təcili nə qədər və hansı istiqamətdə olar? Qiymətini F bölünsün M-dən tapırıq. Qüvvə bölünsün kütlə elədir 5 və qüvvə sağ olduğuna görə təcil də sağ olacaq. Bu cismin hərəkət təcili sağa 5 metr saniyə kvadratı olacaq. Buradan təcilin vahidi görsənir. Təcilin bir vahidini biz bilirdik. Metr bölünsün saniyə kvadratı əvvəlki vahidi. Buradan vahid çıxarsaq qüvvə vahidi Newton, kütlə vahidi kiloqram. Newton bölünsün kiloqram da təcilin vahididir və təbii ki, əsas vahidlərlə deyil. Çünki Newton əsas vahid deyil. Buradan qüvvəni tapsaq biz F bərabər M alınır. Əvəzləyici qüvvə bərabər M-a. Buradan da Newtonun açılışını biz görə bilərik. Qüvvə vahidi Newton bərabərdir. Kütlə vahidi kiloqram, təcil vahidi metr bölünsün saniyənin kvadratı. Deməli, 1 Newtonun açılışı kiloqram vurulsun metr bölünsün saniyə kvadratıdır. İndi gətirib onu burada nəzərə alsaq Newton yerinə. Olur kiloqram vurulsun metr bölünsün saniyə kvadratı və bir dənə də kiloqram aşağıda var. Kiloqramlar ixtisar edir. Yenə təcilin əvvəlki bildiyimiz vahidinə gəlib çıxırıq. İndi Newtonun ikinci qanununda biz əvəzləyici qüvvə gördük. Bax, bu əvəzləyici qüvvə nədir? Biz indi onu öyrənməliyik. Əvəzləyici qüvvə cismə təsir edən bütün qüvvələrin həndəsi cəmidir. Tutalım ki, cismə 2 dənə qüvvə təsir eləyir. Biri F1, biri də F2. Bu qüvvələrin həndəsi cəmi, yəni vektor cəmidir. Və yaxud da 3 dənə qüvvə təsir eləyir. Onda bu 3 qüvvənin vektor cəmidir. Və yaxud da n dənə qüvvə təsir eləyir çoxlu sayda. Onda həmin qüvvələrin hamısının həndəsi cəminə deyilir, əvəzləyici qüvvə. Ümumi düsturumuz budur, əvəzləyici qüvvənin ümumi düsturu. Və tərifi də belədir. Cismə təsir edən bütün qüvvələrin həndəsi cəminə əvəzləyici qüvvə deyilir. İndi, təbii ki, həndəsi cəm vektorial cəmdir. Biz vektorların cəmlənməsini öyrənmişik. Vektorların cəmlənməsini tez yadımıza salaq. 2 dənə vektorumuz olsa, bu A vektoru olsun, bu da B vektoru olsun.
Biz bu vektorları necə toplayırdıq? Bir parallelogram qaydasından eyni başlanğıc nöqtəyə gətiririk. Vektorları eyni başlanğıc nöqtəyə gətiririk. Xəyali bir paralelogram qururuq. Daha sonra paralelogramın həmin vektorların çıxdığı təpədən çıxan diaqonalı olur bu vektorların cəmi. A plus B'nin vektor cəmi. Buna da bir C demişdik. İndi C deməyəcəyik, buna əvəzləyici qüvvə deyəcəyik. A, B olacaq biri F1, biri F2. C də olacaq F əvəzləyici. Və yaxud da başqa bir qaydamız var idi. Vektorların toplanmasının ikinci bir qaydası. Yeni 2 dənə vektor götürək. Bu olsun A vektoru, bu da B vektoru. Ard-arda düzmə qaydası öyrənmişdik yadınızdadsa. Ard-arda düzmə qaydasında vektorları ard-arda düzürük və son olaraq birincinin başlanğıcından ikincinin sonuna doğru çəkilmiş vektor olurdu bu vektorların cəmi. Buna da bir C vektoru deyirdik. İndi yenə A vektoru olmayacaq. Buna bir F1 vektor deyəcəyik. B vektoruna bir F2 vektor deyəcəyik. F2 vektoru. C vektoruna da bir əvəzləyici qüvvə deyəcəyik. Vektorların toplanmasını yadımıza saldıq. İndi əvəzləyici qüvvənin tapılmasının 4 dənə xüsusi halı var. O 4 xüsusi hala bir-bir baxaq. Birinci hal. Əgər qüvvələr eyni istiqamətdə yönələrsə. Tutalım ki, bu F1 qüvvəsi olsun. Bu da F2 qüvvəsi olsun. Bu qüvvələr eyni istiqamətdə yönələrsə. İndi biz 2 dənə vektor götürsək, A vektoru, bir də B vektoru eyni istiqamətdə olsa, onda biz onları toplayanda nə edirdik? Gətirib ardarda düzürdük. Təbii ki, parallelogram qaydasını istifadə edilmərik eyni istiqamətdə ona. Çünki parallelogram ala bilmərik. Başlanğıclarda eyni nöqtəyə gətirsək. Amma bunları ardarda düzməklə cəmləyə bilərik. Ardarda düzürük. Birincinin başlanğıcından sonuncunun sonuna doğru çəkilmiş vektor olur. Bunların cəmi A plus B. İndi mən biraz kənardan çəkdim üstə düşməsin deyə. İndi tutaq ki, A vektorunun qiyməti 3 olsa, B vektorunun qiyməti 4 olsa, bu parçalardan biri 3, biri 4. Bu parça da ümumi o ikisinin cəmi olacaq 7. Buradan görürük ki, vektorlar eyni istiqamətdə olanda həndəsi cəm cəbri cəmdən üstə düşür. Biz bilirik ki, 3-dən 4-ü cəbirdə 7 eləyir. Həndəsi də 7 də eləyə bilər, 6 da eləyə bilər, 5 də eləyə bilər və s. Onda belə çıxır ki, həndəsi cəmdən cəbri cəm üst-üstə düşür. Və əvəzləyici vektor hansı istiqamətdə oldu? Bu ikisinin əvəzləyici, yəni A ilə B-nin cəmi hansı istiqamətdə oldu? Sağa doğru yönəldi. Yəni həmin qüvvələr istiqamətində. İndi bu iki qüvvənin onda əvəzləyicisi olacaq sağa doğru. Onlar hansı istiqamətdədirsə o istiqamətdə F əvəzləyici. Ədədi qiyməti isə F1 plus F2 şəklində tapılacaq. Çünki həndəsi cəmdən cəbri cəm üst-üstə düşdü. Bax, bu da əvəzləyici qüvvənin istiqaməti. Burada göstərək. Bunda fərqli yazaq biraz. Əvəzləyici qüvvənin ədədi qiyməti bərabər oldu F1 plus F2. Tez bir dənə nümunəyə baxaq. Sadi nümunə olsun. Tutaq ki, cismə 2 qüvvə təsir edir. 8 newtonluq F1 olsun. Bir dənə də 10 ya da 12 newtonluq bir qüvvə təsir edir. Bu da F2 qüvvəsi. Cismə təsir edən əvəzləyici qüvvəni deyir tapın. Eyni istiqamətdədir. Toplayırıq 20 newton. Və yaxud da 3 dənə qüvvə olsa, bir də bu olsun. Bu da olsun F3 bərabərdir. Tutalım ki, 20 newton da budur. Onda bu üçündə eyni istiqamətdə olduğuna görə cəmləyirik. Oldu 40 newton. İkinci xüsusi halımız. Əgər qüvvələr əks istiqamətdə yönələrsə, bu olsun F1 vektoru. Bu da olsun F2 vektoru. İndi baxın, bu çəkdiyim nümunədə F2 vektorunu biraz qısa çəkdim. Vektorun da uzunluğu, xəttin uzunluğu onun ədədi qiymətinin göstərir bizə. Vektor uzunsa ədədi qiyməti böyükdür, vektor qısasa ədədi qiymət kiçikdir. İndi baxdığımız nümunədə F1-in ədədi qiyməti F2-nin ədədi qiymətindən böyükdür, çünki uzunluğu çoxdur ondan. İndi gəlin qaydamızı tətbiq eləyək. Vektorları nə edirik? Ard-arda düzürük. Bu F1 vektoru ard-arda düzürük. Onun ardınca da gətiririk. Bir dəqiqə. F2-ni də gətirib qoymalıyıq onun arxasına. Bu da F2 vektoru. Bunu gətirib qoyuruq birincinin sonuna, arda-arda. Bunlar əks istiqamətdə düşür. İstəməz, düzmü dedik? Yox, arda-arda düzmədik belə. O belə düzməliyik. Birinin başlanğıcını digərinin sonuna qoymalıyıq. Bax, bu gəlir bunun üstünə düşür bu formada. İndi bunu biraz aralı qoyuram ki, üst-üstə düşməsin, birləşməsin. Bu formada qoyuruq. İndi daha sonra birincinin başlanğıcından sonuncunun sonuna vektor çəkib. Birincinin başlanğıcı bu nöqtədir, sonuncunun sonu bu nöqtədir. Bax, bu olur əvəzləyici qüvvə. Bu parçanın uzunluğu
ya. Bax bu parçanın uzunluğu tutaq ki 3 olsa, bu parçanın uzunluğu 5 olsa, onda bax bu balaca parçanın uzunluğu 2 olmuş olur. Buradan görürük ki vektorlar əks istiqamətdə olanda həndəsi cəbri fərqlə üstə düşür. Çünki 5-dən 3-ü çıxanda 2 alırıq biz cəbirdə. Həndəsi cəbri fərqlə üst-üstə düşür. Bir sözlə çıxılır. Vektorlar, qüvvələr əks istiqamətdə olanda əvəzləyicini tapmaq üçün böyükdən kiçiyi çıxmaq lazımdır. İstiqamət də hansının istiqamətində olacaq? Təbii ki, böyüyün istiqamətində. Deməli, əvəzləyici qüvvə sağa doğru yönələcək. F əvəzləyici istiqaməti sağa doğru. Ədədi qiymətini tapmaq üçün böyükdən kiçiyi çıxırıq. F1 çıxılsın, F2. Əgər ikinci böyük olsa, ikincidən birincini çıxırıq. Ya da ki, ümumi şəkildə modulda yaza bilərik. Bir dənə də yeni sadə nümunə deyək. Tutalım ki, cismə 2 qüvvə təsir edir. Sağa 8 Newton, sola 5 Newton. Misal üçün, bu F1 olsun, bu da F2 olsun. Onda əvəzləyici qüvvə neçə Newton və hansı istiqamətdə olar? Təbii ki, 8 Newton daha böyükdür, böyükdən kiçiyi çıxırıq və istiqamət böyük istiqamət. Təbii ki, bu cisim sağa doğru hərəkət eləməlidir onda. Sağa doğru əvəzləyici qüvvə, qiyməti isə 3 Newton olur. Təcil hansı istiqamətdə yönələr? Biz dedik ki, təcil əvəzləyici qüvvənin eyni istiqamətdə yönələr. Təbii ki, bu cismin təcili sağ olar, yəni cisim sağa hərəkət eləyər. Keçdik 3-cü xüsusi hala. Əgər qüvvələr bir-birinə perpendikulyardsa, tutalım ki, bu F1 qüvvəsi olsun, yenə bu F2 qüvvəsi olsun. Və bunlar da bir-birinə perpendikulyar olsun. Yəni aralarındakı buzaq 90 dərəcə olsun. Onda qüvvələr ümumiyyətlə vektorların toplanmasında biz parallelogram qaydasını bilirdik. Parallelogram qaydası necə idi? Xəyalı bir parallelogram qururduq həmin vektorlar üzərində. Daha sonra həmin parallelogramın o vektorların çıxdığı təpədən çıxan diaqonalı, bax bu diaqonal olur əvəzləyici qüvvənin istiqaməti. İstiqamət olaraq belə tapılır. Ədədi qiymət olaraq isə biz bu F2 parçasını gətirib bura köçürsək, burada biz nə alırıq? Düzbucaqlı üçbucaq alırıq. Düzbucaqlı üçbucaqda da bu əvəzləyici qüvvə olur. Bu düzbucaqlı üçbucağın hipotenuzu, ona görə Pifaqor teoremindən istifadə edə bilərik. Deməli, əvəzləyici qüvvənin ədədi qiyməti F əvəzləyici bərabər olur kök altında F1-in kvadratı plus F2-nin kvadratı. İndi bir dənə də buna ait nümunə deyək. Tutalım ki, bir cisimimiz var. Buna təsir edən qüvvə sağa 6 Newtondur, aşağı 8 Newtondur və bunlar bir-birinə perpendikulyardır. Onda bu iki qüvvənin əvəzləyicisi istiqamət olaraq bu istiqamətdə F əvəzləyici, ədədi qiymət olaraq isə 10 Newton olacaq. Çünki 6 ilə 8-dən Pifaqor 10 çıxır. Kök altında 6-ın kvadratı, 8-in kvadratı 100, 100-dən də 10 çıxır. İndi bu üçündən bir dənə nümunə verək, üçünə aid olsun. Tutalım ki, bir qüvvə sağadır. Bu olsun 10 Newton. Burada da bir cisimimiz var, bir nöqtəmiz var. Tutaq ki, balaca bir cisimimiz var. Bir qüvvə sola olsun 2 Newton. Bir qüvvə aşağı olsun. Biraz uzun seçək bunu. Aşağı olsun. Tutalım ki, bu da 10 Newton. Bir də yuxarı olsun 4 Newton. Deyir əvəzləyicini tapın. İndi bu 10-dan bu iki bir-birinin əksinədir. Onlar çıxılır. Böyükdən kiçik çıxıb böyük istiqamətini sağlayır. Hələ ki bununla bunu görmürük. Bu iki qüvvəni görmürük. Sadəcə 10-dan 2-ni görürük. Onlara baxırıq. Əkslər çıxırıq. O ikisinin əvəzləyici oldu sağa 8 Newton. Bir də buradan perpendikulyarlığı da verək. Aha, indi bu ikisi getdi. Qaldı bu ikisi 4-dən 10. Bunlar da əksdir. Çıxırıq. Əvəzləyicisi aşağı 6 Newton. Bu ikisinin əvəzləyicisi 10-dan 4-ün əvəzləyicisi 6 Newton. Aralarındakı bucaq 90 dərəcə. Onda əvəzləyici yenə parallelogram qaydasından tapılır. Ədəd qiyməti isə Pifaqor teoreminə görə 10 Newton olur. Və bir dənə də nümunə vermək istəyirəm. Belə bir nümunəyə baxaq. Bu olsun 3 Newton. Bu da olsun 4 Newton. Aralarındakı qüvvə, aralarındakı bucaq 90 dərəcə. Onda bu iki qüvvənin əvəzləyicisi əlbəttə ki, bu artıq asanlıqda 3, 4, 5 olur Pifaqora görə. Bir dənə də qüvvəni belə veririm bu istiqamətdə. Onun uzantısı da budur. Bu da olsun 5 Newtonluq bir qüvvə. İndi sual belədir. Bu üç qüvvənin əvəzləyicisini tapın.
Bu üç qüvvənin əvəzləyicisi neçə newton olar? İndi 3 ilə 4-ün əvəzləyici bu istiqamətdə olur. Parallelogram qaydasından tapırıq. Ədədi qiymətini Pifaqordan olur 5 newton. Bu iki qüvvənin əvəzləyicisini tapdıq. İki qüvvənin əvəzləyicisini tapanda artıq əvəzləyicini yazırıqsa o qüvvələri artıq biz gözdən çıxartmalıyıq. Və bu 5 newtonla bu 5 newton baxırıq bir-birinin əksinədir. İndi biraz şəklimiz əyri alındı. Bunlar da bir-birinin əksinədir. Əks olduğuna görə çıxılır. Əvəzləyici qüvvə qalır 0. Oxşar bir dənə nümunə verirəm, bunu oxşar. Tutalım ki, bir belə qüvvəmiz var, 3 newton, bu olsun F1 qüvvəsi. Bir dənə belə bir qüvvəmiz var, bu da olsun F2 qüvvəsi, qiymətli olsun 4 newton. Bir dənə də belə bir qüvvəmiz var. Bu da olsun F3 qüvvəsi, qiymətli olsun 6 newton. Bu üç qüvvənin əvəzləyicisini gəlin tapaq. Bax, biz vektor cəminə görə 2 dənə vektor götürürük. Bu olsun A vektoru, bu da olsun B vektoru. Arda-arda düzürdük vektorları toplayanda. Birincinin başlanğıcından sonuncunun sonuna çəkdiyimiz vektor olurdu A plus B'nin cəmi. İndi burada bu F3 vektoru elə F1 ilə F2'nin cəmi deyilmi? Çünki F1 ilə F2 arda-arda düzülüb. F3 də birincinin başlanğıcından sonuncunun sonuna çəkilib. Yəni F1 ilə F2'nin cəmi elə F3'ə bərabərdir. Yəni bu ikisinin cəmi 6'dır. Bir dənə də 6 bunun özü 12. Ya da belə yazarıq. F1 plus F2 plus F3 bərabərdir. F1 ilə F2'nin hər ikisinin cəmi, bunun həndəs cəmi F3'ə bərabər olduğuna görə bunların yerinə F3 qoyarıq. Oldu 2F3. Onlar da eyni istiqamətdə təbii ki 2 dənə F3 oldu 12 newton. Gəldik 4-cü xüsusi halımıza. Bu dəfə 4-cü halımızda qüvvələr bir-birinə bucaq altında yönəlir. İti bucaqda ola bilər, kör bucaqda ola bilər və s. Bu olsun F1 qüvvəsi, bu olsun F2 qüvvəsi. Aralarındakı bucaq da fərz edirik, iti bucaqdır, hər hansı bir alfa bucaq. İndi bu iki qüvvənin əvəzləyicisi. Yenə parallelogram qaydasından tapırıq istiqamətini. Xəyalı bir parallelogram qururuq. Parallelogramın həmin təpədən çıxan diaqonalını çəkirik. Həmin diaqonal olur əvəzləyici qüvvənin istiqaməti. Ədədi qiyməti isə kosinuslar teoremi ilə tapılır. Əvəzləyici qüvvə bərabərdir. Kök altında A kvadrat plus B kvadratı plus minus 2AB kosinus alfa idi yadınızdadsa. İndi A'nın B'nin yerində F1 F2 durur. F1'in kvadratı plus F2'nin kvadratı plus minus 2AB kosinus alfa idi. İndi nə zaman plus, nə zaman minus onu yadımıza salaq. Əgər biz vektorların cəmini tapırdıqsa plusuydu, vektorların fərqini tapırdıqsa minusuydu. Nisbi sürət tapanda vektorlar fərqi idi, onca minusla olurdu. Amma burada vektor cəmi deyə plusla olacaq. 2 F1 F2 vurulsun kosinus alfa. Buna aid bir dənə sadə nümunə deyək. Tutalım ki 2 qüvvəmiz var. 3 newton. Bu da olsun 5 newton. Aralarındakı bucaq 60 dərəcə. Gəlin bu qüvvələrin əvəzləyicisini tapaq. Əvəzləyici bərabərdir. Kök altında 3'ün kvadratı 9 plus 5'in kvadratı 25 plus 2AB kosinus alfa. Yəni 2 vur 3 vur 5 vurulsun kosinus alfa. Kosinus 60 dərəcədə 2'də 1 alır. 2'də 1'dən 2 getdi. 9, 25, 15 də bu eləyir. Elədi 49, 49'dan da 7 çıxdı. Deməli bu iki qüvvənin əvəzləyicisi bu istiqamətdə. Təbii ki parallelogram qaydasından tapılır istiqaməti. Ədədi qiyməti isə 7 newton olur. Belə. Və bir də bir xüsusi hal var. O hala aid bizim qamıza sıx-sıx suallar çıxır. Əgər qüvvələrin ədədi qiyməti eyni olarsa, misal üçün F1 bərabər də olsun 6 newton, F2 bərabər də olsun 6 newton, qüvvələrin qiyməti eyni olarsa, aralarındakı bucaq 120 dərəcə olarsa, 120 dərəcə, onda bu iki qüvvənin əvəzləyicisi elə bu qüvvələrə bərabər olur. Yəni elə 6 newton olur əvəzləyici. O da kosinuslar teoremindən çıxır. Kök altında yazırıq əvəzləyici qüvvə bərabərdir 6'nın kvadratı plus 6'nın kvadratı plus 2 vur 6 vur 6 vurulsun. Kosinus 120'də mənfi 2'də 1 alır. Mənfi 2'də 1. O 2'də 1'dən 2 gedir. 6 dəfə 6 36 və də burada mənfimiz var. Ona görə qabağa mənfi çıxır. O mənfi 36 ilə bu 6'ın kvadratının biri islah olur. 6'ın kvadratından da 6 çıxır. Deməli əvəzləyicimiz 6 newton olur. İki qüvvə eynidirsə, aralarındakı bucaq 120 dərəcəsi, onda əvəzləyici qüvvə elə bu qüvvələrin birinə bərabər olur. Əvəzləyici qüvvə ilə bağlı bütün xüsusi hallara baxdıq. Bunun düsturunu yazmaq, eləmi?
Deməli, əvəzləyici qüvvə bu halda belə tapılır. Kök altında əslində yazmışdıq, səhvən sildim. F1'in kvadratı plus F2'nin kvadratı plus 2 vurulsun F1 vurulsun F2 vurulsun kosinus alfa. Və bir də son olaraq əvəzləyici qüvvə haqqında bir şey deyək. Bəzən bu tipdə suallar görürük. Tutalım ki, cismə 2 dənə qüvvə təsir edir. F1 bərabər 15 Newton, F2 bərabərdir olsun 40 Newton. Yox, 20 cəmi 40 eləsin. 25 Newton. Belə bir sual verir. Bu iki qüvvə cismə maksimum nə qədər əvəzləyici verə bilər? Əvəzləyici qüvvə verə bilər. Maksimum deyəndə biz onları toplamalıyıq. F əvəzləyicinin maksimalı bərabərdir onların cəmi, yəni 40 Newton. Və əvəzləyici qüvvənin minimumu neçə ola bilər? Bu tipdə bir sual verilə bilər. Əvəzləyici qüvvənin minimumu. Minimum deyəndə həmin o qüvvələri çıxmalıyıq. Əks istiqamətdə yönəlir minimumluq şərtində. Çıxılır, onda da qalır 10 Newton. Bəzən də belə sual verir. Əvəzləyicinin maksimumunun minimumuna nisbəti. Bunun buna nisbəti. Onda 4 eləyir. Və yaxud da bu tipdə sual verə bilər. Bu qüvvə ən kiçik neçə ala bilər? 10 ala bilər. Ən böyük neçə ala bilər? 40 ala bilər. Və yaxud da bu tipdə də verilə bilər. Hansı intervalda qiymətlər ala bilər? Onda deyirik ki, 10 ilə 40 arasında bütün qiymətləri ala bilir. 10'un özünü də ala bilir, 40'ın özünü də ala bilir. Aradakı bütün qiymətləri də ala bilir. Hətta indi fikirləşə bilərsiniz ki, bundan bunu çıxıb 30 alarıq da. Yox, səhv elədim. Bundan bunu toplayıb 40, çıxıb 10 ala bilərik. Başqa nə edə bilərik? Təbii ki, başqa çox şey elə bilərik. Bucaqlardan yaza bilərik. Tutaq ki, biri 10 Newtondur, belə, biri 40 Newtondur, belə. Aralarındakı bucaq var. Bucaqla hesablayanda gəlib, misal üçün 25 çıxa bilər, 20 çıxa bilər, 30 çıxa bilər, 35 çıxa bilər və s. Bu aralıqda bütün qiymətləri ala bilər. Amma 10'dan kiçik qiymətlər ala bilməz, 40'dan da böyük qiymətlər ala bilməz. İndi burada bir şeyimiz qaldı. Yəni onu da tez qayıdıram. Newtonun ikinci qanunundan bağlı qrafikimiz qaldı. Biz dedik ki, qaydıq Newtonun ikinci qanunu. Biz dedik ki, cismin təcili ona təsir edən qüvvə ilə düz, kütlə ilə tərs asılı olub, qüvvə istiqamətinə yönəlir. İstiqamətini bildik. İndi asılılığa baxaq. Təcil qüvvə ilə düz asılıdır dedik. Onda A1'in A2'yə nisbəti F1'in F2'yə nisbətinə bərabər olmalıdır. Kütlə ilə tərs asılıdır. Onda A1'in A2'yə nisbəti tərs asılılığa görə M2'nin M1'ə nisbətinə bərabər olmalıdır. Təcillə dedik, qüvvə ilə düz mütənasib asılıdır. Deməli, A-nın F-dən asılı qrafiki bu formada olacaq. Burada bir bucaq qalır. Həmin bucağın tangensi bizə kütləni verir. Çünki F bölü M-dir. Yox, tərsinə dedik. Kotangensi burada verəcək bizə kütləni. Çünki F buradadır, M A buradadır. Tərsinədir. Təcilin kütlədən asılı qrafiki təcil kütlədən tərs mütənasib asılıdır. Təcilin maksimalının təcilin minimal qiymətinə nisbəti də elə əvəzləyici qüvvənin maksimalının minimalına nisbətinə bərabərdir. Yəni A maxın A minimuma nisbəti elə F maxın F minimum olan nisbətidir. Yaxşı, burayla bağlı bitirdik. İndi keçirik növbəti Newtonun 3-cü qanununa. Üçüncü qanunda Newton bizə deyir ki, sən mənə hansı qüvvə ilə təsir edirsənsə, mən də sənə həmin qüvvə ilə təsir edirəm. Yəni, cisimlər bir-birlərinə eyni qüvvə ilə təsir edir. Biz tutalım ki, əlimizi hər hansısa bir masaya deyək. Masaya hansı qüvvə ilə vururuqsa, zərbə endiriksə, masa da bizim əlimizə həmin qüvvəni geri qaytarır. Ona görə biz əlimizi masaya kiçik qüvvə ilə, yəni az vuranda, daha zəif qüvvə ilə vuranda əlimiz az incir, daha böyük qüvvə ilə təsir edəndə, daha sərt zərbə vuranda bizim əlimiz çox incir. Eləcə də divara və yaxud da başqa bir cisimlərə. Qarşılıqlı təsirdə olan cisimlər bir-birlərinə modulca bərabər istiqamətcə əks qüvvələrlə təsir eləyir. Bu Newtonun 3-cü qanunudur. Tutalım ki, 2 dənə cisimimiz var. Bunun kütləsi M olsun, bunun kütləsi 2M olsun. Bu birinci cisim olsun, bu da ikinci. Əgər birinci cisim ikinci cismi hər hansısa bir F qüvvəsindən cəzb edirsə, fərz eləyək ki, bunlar maqnitlərdir. Ya da biri maqnit, biri dəmirdir.
birinci cisim ikinci cismi özünə doğru cəzb edirsə F qüvvəsindən, onda ikinci də birincini özünə doğru cəzb edir F qüvvəsindən. Və yaxud da birinci ikincini itələyirsə, onda da ikinci birincini itələyir. İndi bu qüvvə hansının qüvvəsi oldu? Bax, bu F qüvvəsi hansının qüvvəsi oldu? Birincinin ikinciyə göstərdiyi təsir qüvvəsi. Çünki birinci ikincini cəzb edir. Onda bunu bax belə işarə edəcəyik. F1-2. Yəni birincinin ikinciyə göstərdiyi təsir qüvvəsi. Bu qüvvə hansının qüvvəsi oldu? İkincinin birinciyə. İkinci çünki birincini cəzb edir özünə doğru. Onda bu qüvvədə ikincinin birinciyə təsir qüvvəsi F2-1 yazılır. Və Newtonun 3-cü qanunun riyazi ifadəsi belə olur. F1-2 bərabərdir F2-1-ə. Üzərində vektor qoyuruq və birinin də qabağına mənfi qoymalıyıq. Çünki istiqamətləri əksdir. Biz bilirik ki, fizikada istiqaməti mənfi ilə göstəririk. F1-2 bərabərdir mənfi F2-1. Və modullar da bərabərdir. Onda bunu belə yaza bilərik. F1-2 bərabərdir F2-1. Amma modulda. Birini modula salıq. Ya da ikisini də modula salıq elə. Birini salsaq düz olmayacaq. Belə. Ədədi qiymətcə qüvvələr bərabər, istiqamətcə əksdirlər. Misal üçün, hər hansısa bir səthimiz var. Bunun üzərinə bir cisim qoymuşuq. M-kütləli cisim. Bir səthin üzərinə, fərz edin masanın üzərinə bir cisim qoyursan. Ağır bir cisim qoyursunuz. Onda həmin o cisim nə edir? Səthi aşağı doğru sıxır. Səthə təsir edir bir F qüvvəsinin. Səth də həmin cismə yuxarı doğru bir F qüvvəsinə təsir edir. Bax, o qüvvələr bir-birinə bərabər olur. Və yaxud da hər hansısa bir, deyək bir şagirdlərimizdən biri var. Biraz arıq şagirddir. Tutalım ki, topa bir zərbə vurur. Qabağında bir top var, topa zərbə indirir. Tutaq ki, 30 Newton qüvvə ilə zərbə indirir. Onda top da şagirdin ayağına həmin qüvvə ilə, yəni 30 Newtondan zərbəni endirməlidir. Yəni bir-birlərinə zərbə endirirlər, təsir edirlər. Tutaq ki, iki dənə maşın qəza edir. Bir-birindən toqquşur. Onda cisimlərdən biri digərinə hansı qüvvə ilə təsir edirsə, digəri də buna həmin qüvvə ilə təsir eləyir. İndi buradan Newtonun 2-ci qanunundan biz qüvvəni tapsaq, buradan F-i tapsaq, nə alırıq? M-a alırıq. F bərabərdir, M vurulsun A. Onda F1-2-nin yerinə bunu belə də yaza bilərik əslində biz. Bunu da belə də yazaq. F1 bərabərdir mənfi F2. Belə də yaza bilərik. Burada F1-2 yazmışdıq tam aydın şəkildə, açıq şəkildə. Bunu belə də yazılır. Kitabda belə də qabaqlaşa bilərsiniz. F1 bərabərdir mənfi F2. Və yaxud da F1 modulda bərabərdir modulda F2. Yəni ədədi qiymətləri bərabərdir. İndi F1 ilə F2-ni atsaq, F-in yerinə M-a yazsaq olur. M1 A1 bərabərdir M2 A2. Məsələlərdə bu bərabərlikdən istifadə etsək yaxşı olur. Əslində biz bunu öyrəndik bayaq. M1 bölünsün M2 bərabərdir A2 bölünsün A1 alınır buradan. Yəni kütlə ilə təcil tərs mütənasib asılıdır. Bunu əvvəlcədən gördük. Biz burada bu bərabərliyi gördük. Amma yaxşı olar ki, məsələlərdə o nisbətdən istifadə eləməyəsiniz, hasildən istifadə eləyəsiniz. Bax bundan. Hasildən istifadə eləyəndə səhv eləmə ehtimalınız daha aşağı olar. Çünki kəsirlərdə bəzən şagirdlər çaşır, səhv eləyir. İndi Newtonun 2-ci və 3-cü qanununa aid 1-2-3 dənə nümunə demək istəyirəm. O nümunələri deyək ki, testlərimizi rahat işləyə bilək. Bax, burada dərsimiz bitdi. Newton qanunları bitdi. Bir dənə qeydimiz olacaq birazdan. Amma qeyddən əvvəl bir-iki dənə nümunə demək istəyirəm. Tutalım ki, 3 dənə cisim bir-birinə bağlıdırlar və həmin cisimləri bir qüvvə dartır. Hər hansısa bir dartı qüvvəsi o cisimlərə təsir edir, üfüqi müstəvidə hərəkət etdirməyə çalışır. Belə. Bu cisimlər də bir-birlərinə iplə bağlıdırlar. Təbii ki, dartı qüvvəsi bu cismi özünə doğru dartdıqda bu ip dartılacaq burada, yəni gəriləcək. Biz buna gəriləcək deyirik. Bu ip də burada gəriləcək. İplər gəriləndə ipin daxilində bir qüvvə yaranır. Həmin qüvvə gərilmə qüvvəsi adlanır və T ilə işarə olunur. Burada da bir qüvvə yaranır. Bu da T ilə. Buna deyək T1 gərilmə qüvvəsi, buna deyək T2 gərilmə qüvvəsi. Təbii ki, başqa-başqa iplər olduğuna görə başqa-başqa qiymətlər olmalıdır gərilmə qüvvəsinin. Amma misal üçün
Başka bir nümunə deyim, belə bir nümunə. Tutaq ki, bu qüvvə bu cismi dartırsa, birinci cisimdə ikinci cismi dartır təbii ki. Bax, burada yaranan gəlmə qüvvəsi, tutalım ki, bu nöqtədə T-dirsə, bu nöqtədə T-dir, bu nöqtədə T-dir. Çünki ipdə yaranan gəlmə qüvvəsi ip boyunca bərabər paylanır. Bir ipdə gəlmə qüvvəsinin qiyməti 1 olur. Amma istiqaməti 2 olur. Tutalım ki, divara bir ip bağlamışıq. Bir F qüvvəsindən dartırıq. Tutaq ki, 100 Newtondan dartırıq. 100 deyib 10 yazıq. 100 Newtondan dartırıq. Onda bu ipin daxilində yaranan gəlmə qüvvəsi olacaq elə 100 Newton. Və yaxud da bu nöqtədə gəlmə qüvvəsi 100 Newton. Və yaxud da bu nöqtədə gəlmə qüvvəsi 100 Newton. Hər yerdə eyni olur. Amma istiqaməti 2 olur. İstiqaməti 2 olur nə demək? Yəni, tutalım ki, burada bu B deyək. Bu ipi dartan bir nəfər adam var. Həmin adam, həmin şəxs ipə 100 Newtondan təsir edir. Onda Newton 3-cü qanuna görə təsir əks təsirə bərabərdir. Onda ip də həmin şəxsə 100 Newtondan geri təsir edir. Çünki bu insan, bu şəxs ipi hansı tərəfə dartır? Sağa doğru dartır 100 Newtondan. Onda ip də onu geri dartmalıdır əks istiqamətdə. Çünki bax, burada deyir ki, təsir əks təsirə bərabərdir. Qüvvələr modulca bərabər olsa da istiqamət əksdir. İstiqaməti əksin olmalıdır 100 Newton. Təbii ki, o ip dartılandan sonra buradakı səthimizi, bu divarımızı nə edəcək? Dartacaq özünə tərəf. O divarı dağıtmağa çalışacaq. Sağa doğru dartacaq. Nə qədər qüvvə ilə? Təbii ki, 100 Newtondan gəlmə qüvvəsindən. Onda bu divar da təbii ki, həmin ipi özünə tərəf dartmağa çalışır. İndi o bizə lazım deyil. Biz əldə etmək istədiyimizi əldə elədik artıq. Burada görürük ki, gəlmə qüvvəsi bax, burada oldu sağa, burada oldu sola. Gəlmə qüvvəsinin istiqaməti 2 olur. Bir bu tərəfdən dartır həmin şəxsi, bir də divar dartır bu tərəfə. Yaxşı, indi qayıtdıq bura. Özümüzdən bir qiymətlər verək. Tutalım ki, bunun kütləsi olsun 1 kiloqram, cisimlərə kütlə verək. Bu olsun 2 kiloqram, bu da olsun 3 kiloqram. Tutalım ki, dartı qüvvəsində qiyməti 60 Newtondur. İndi bu 60 Newton təkcə bunu mu dartır? Təbii ki, xeyr, üçünü də dartır. Bunlar bir-birinə bağlı olduğuna görə bu cisimlər eyni anda hərəkətə başlayacaq, sürətləri və təcilləri də eyni olacaq. Yəni burada bunun birincinin təcili nə qədərsə, ikincinin təcili də həmin qədərdir, üçüncünün təcili də həmin qədərdir. Yəni burada bir sistem anlayışı var. Artıq bu üç cisim birlikdə sistem təşkil edir. Artıq biz sistemin təcilindən danışmalıyıq. Sistemin təcilini də tapmaq üçün sistemə təsir edən qüvvəni bölməliyik sistemin kütləsinə. Ümumi kütlə. Çünki həmin dartı qüvvəsi ümumi sistemə təsir edir. O da bərabərdir. 60 Newton qüvvə təsir edir. Sistemin kütləsi 6 kiloqram. Bu da elədir 10 metr saniyə kvadratı. İndi biz buradan sistemin təcilini tapdıq. Deməli, bütün cisimlər 10 metr saniyə kvadratından 10 metr saniyə kvadrat təcilindən hərəkət edəcək. Vahidini yazmıram, yerimizi dar eləyir. Burada 10 yazaq, burada 10 yazaq. Təcillər eyni olur. Bəzən şagirdlər nə edir? Bu tipdə bir sual verim. Tutalım ki, belə bir F qüvvəsi, tutaq ki, 60 Newtonluq bir F qüvvəsi. 60 Newtonluq F qüvvəsi, bu 2 kiloqram olsun, bu da 3 kiloqram olsun. Bu cisimləri itələyir. Təbii ki, bu qüvvə təkcə bunu 2 kiloqramlıq itələmir ki, ikisini itələyir. Yenə burada sistem anlayışı var. Bu qüvvə obş sistemə təsir edir. Bəzən belə verir, misal üçün burada da deyir bu A cismidir, bu B cismidir. Sual olaraq belə qoyur. A cisminin təcilini hesablayın. Şagirdlər götürür nə edir? A bərabərdir, A cisminin təcili bərabərdir. Qüvvə 60 bölünsün A-nın kütləsi 2 kiloqram. Elədi 30. Təbii ki, cavab səhvdir. Çünki o 60 Newton təkcə 2 kiloqram itələmir. 3 kiloqram itəlir. İkisinə də təsir edir. Biz sistemin təcilini tapmalıyıq artıq. Sistemin təcili bərabər sistemə təsir edən qüvvə 60 Newton bölünsün. Sistemin kütləsi 5 kiloqram eləyir 12. A-nın da təcili 12 olur. B-nin də təcili 12 olur. Hər ikisi də 12 təcilindən hərəkətə başlayır. Belə. İndi biz təcili tapdıq. Qüvvənin də düsturu MA idi. Buradan aldıq. F-in yerinə MA yazdıq. İndi T1 qüvvəsinin yerinə nə yazmalıyıq? Bax, bu T1 tapmaq istəyirəm mən. T1 bərabər. T1 hansı cismə təsir edir? Sadəcə 1 kiloqramı da artır. Biz bu ipləri gözdən çıxarsaq, bax bunları, o cisimləri gözdən çıxarsaq, gəlin müvəqqəti gözdən çıxardaq elə. İnşallah ki, geri qaytarmaq olar. Yox, belə geri qaytara bilməyəcəm.
Sonra bu şəkli təzədən çəkmək məcburiyyətində qalır. Yaxşı. Fərz eləyin ki, bax bu hissəni görmüsünüz. Bu hissəni görmüsünüz. Sadəcə bu hissəni görürsünüz. T1 qüvvəsi hansı cismi dartır? Sadəcə 1 kiloqramı. Onda T1 tapmaq üçün T1-in təsir etdiyi cismin kütləsini, yəni birinci cismin kütləsini, buna birinci cisim deyək, buna ikinci cisim deyək, buna üçüncü cisim deyək. Birinci cismin kütləsini vurmalıyıq sistemin təcilinə. Yaxud da ki, elə həmin cismin təcili. Həmin cismin təcili də zaten sistemin təcili deməkdir. O da bərabər olur. 1 vuraq 10 elədi, 10 Newton. T2-ni tapmaq istəyirəm. T2 bərabərdir. İndi bu hissəni görmürük, fərz eləyək ki, bax bu hissəni görmürük, sadəcə bu hissəni görürük. T2 qüvvəsi, T2 gəlmə qüvvəsi hansı cismi dartır? Təbii ki, bunların ikisində. Onda T2-ni tapmaq üçün nə etməliyik? M1 ilə M2 kütləsini cəmləyib təcillərini vurmalıyıq. Kütlə cəmi 3, təcil 10 elədi 30 Newton. Bu formada gəlmə qüvvəsini tapırıq. Daha asan bir yolumuz var əslində. İndi bu belə deyək də qanuni həllidir. Sadə yolu var tənasiblə. Deyirik ki, dartı qüvvəsi qiyməti nə qədərdir? 60 Newton. 60 Newton neçə kiloqramı dartır? 6 kiloqramı. 6 kiloqramı. T2 qüvvəsi neçə kiloqram dartır? 3 kiloqram. Onda T2 də dartır 3 kiloqramı. 6 kiloqramı 60-sa 3 kiloqrama da düşəcək 30 Newton. Buradan T2-ni tapırıq. T1 qüvvəsi hansını dartır? T1 də sadəcə 1 kiloqram olanı dartır. İndi 30-a 3 kiloqrama 30 düşürsə 1 kiloqrama da 10 Newton düşməlidir tənasibdən. Bu formada tapmaq olur. Burada başqa bir şey fikirləşirəm ki, qalmadı ki. İnşallah ki, qalmaz. Yaxşı, keçdik qeydimizə. Bu artıq dərsimizin sonuncu hissəsidir. Yox, bir şey qaldı. Yaxşı, yadıma düşdü. Qeydə keçməmişdən əvvəl bunu deyək. Biz dedik ki, təcillə qüvvə eyni istiqamətdə yönəlir. Təcillə qüvvə dostdular. Biri 0 olanda o biri də 0 olur. Qrafiklərdə təcilin qrafiki necə olursa, qüvvənin də qrafiki elə olur. Bax, biz bərabər yeyinləşən və bərabər yavaşlayan hərəkət öyrənmişdik. Gəlin bunu bir dənə gözdən keçirək. Bərabər yeyinləşən hərəkət, bərabər yavaşlayan hərəkət. Bərabər yeyinləşən hərəkətə demişdik ki, sürətlə təcil eyni istiqamətdə yönəlir. İndi biz öyrəndik ki, təcillə qüvvə eyni istiqamətdə yönəlir. Onda belə çıxır ki, qüvvə də elə təcillə eyni istiqamətdədir. Yəni sürətlə qüvvə eyni istiqamətdə olanda cisim yeyinləşən hərəkət edir. Sürət tutalım ki, sağadsa, təcil soladsa, onda deyirik yavaşlayan hərəkət edir. İndi təcil soladsa, qüvvə də soladır. Onda sürətlə qüvvə əks istiqamətdə olanda cisim yavaşlayan hərəkət edir. Qrafikləri. Misal üçün bir dənə qrafikdə nümunə deyək. Tutalım ki, cisim sükunət vəziyyətindən yeyinləşən hərəkətə başlayır. Sükunət vəziyyətindən ya da istiqamət də verək. X oxu istiqamətində. Belə bir X oxumuz var, bir cisimimiz var. Bu cisim sükunət vəziyyətindən V00 X oxu istiqamətində təcillə hərəkətə başlayır. Onda sürətin zamandan asılıq qrafiki. Sürət zaman qrafiki əvvəlcədən bildik. Yeyinləşən hərəkətdə. Bu formadadır. X oxu istiqamətində isə birinci rübdə olur. Müsbət olduğuna görə. Və yeyinləşən hərəkətdə də sıfırdan uzaqlaşmalıdır. Başlanan sürətdə 0. İndi təcilin qrafiki nətər idi bu hissədə? Biz sürətin qrafikində öyrənmişdik ki, qrafikimiz yuxarı doğru meyil olanda təcil müsbət, aşağı doğru meyil olanda təcil mənfi. İndi eynisini qüvvə üçün deyəcəyik. Qrafikimiz yuxarı doğrudursa qüvvə müsbətdir, aşağı doğrudursa qüvvə mənfi. İndi yuxarı yönəlib, burada yuxarı meyillənib, ona görə qüvvə müsbətdir, müsbətdən sabitdir. Və biz öyrənmişdik ki, təcilin qrafiki heç vaxt parabola, nə bilim artan, azalan olmur. Əslində olur ki, gələcək dərslərimizdə bunu görəcəyik. Amma hələlik yoxdur belə bir şey. Ona görə qüvvə də belədir. Qüvvə də təcil kimi sabit olmalıdır. Amma gəlib daha təcili misal üçün belə versə, təcilin qrafiki tutalım ki, belədir. Desək ki, qüvvənin qrafikini tap. Onda deyə bilməzsiniz ki, qüvvə müəllim deyib həmişə sabit olur. Xeyr, təcil necədirsə, qüvvə də elədir. Birə-bir eynidir qrafikləri. Sadəcə təcilli hərəkətdə, bərabər təcilli hərəkətdə təcil həmişə konstant olur daxı, sabit olur daxı. Ona görə qüvvə də sabit olacaq bərabər təcilli hərəkətdə. Yer dəyişmə qrafiki misal üçün buna yadımıza salaq. X oxu istiqamətindədirsə, yer dəyişmənin zamandan asılı qrafiki parabolaydı. Təbii ki, yeyinləşən hərəkətli parabola, parabolanın təpə nöqtəsinə uzaqlaşır. Əgər yavaşlayan hərəkət olanda parabolanın təpə nöqtəsinə yaxınlaşırdı belə. Koordinat qrafikdə eyni bunun kimi, yol qrafikdə eyni bunun kimi. Yavaşlayan hərəkətdə
Tutalım ki, yenə x ox istiqamətində dərəcətimiz olsun belə. Yox, səhv dedim də. Hə də x ox istiqamətində. Bu dəfə yavaşlayan. Əksinə də baxa bilər, amma vaxtımız çox uzanmasın. Dərsimiz çox uzanmasın. Ona görə elə x ox istiqamətində baxdıq bəs. Tutaq cisimimiz x ox istiqamətində yavaşlayan hərəkət eləyir. Başlanğıc sürəti x ox istiqamətindədir. Yavaşlayansa təcil soladır. Onda təcilin işarəsi mənfi olmalıdır. Ya da ki, yavaşlayan hərəkətin qrafikini quraq, sürət qrafikini. Sürətin zamansız qrafiki. X ox istiqamətindənsə sürət müsbətdir, yəni birinci rübdə, yavaşlayansa zaman oxuna yaxınlaşırdı bu formada. İndi biz deyək ki, sürət qrafiklərində qrafikimiz aşağı doğru meyillidirsə, təcil mənfidir. Təcil mənfidirsə, qüvvə də mənfi olacaq. Yəni mənfidən sabit. Belə. Bura təcil yazıram. Təcil də belədir, qüvvə də belədir. Yer dəyişmənin qrafiki isə yenə x ox istiqamətindədir. Yuxarı doğru gedəcək. Amma parabolanın təpə nöqtəsində. Çünki yavaşlayan hərəkətdir. Biz bilirik ki, parabolanın təpə nöqtəsində sürət 0 olur. Belə. Bu qrafiklərdə mütləq bilməliyik. İndi keçdik qeydimizə. İki dənə qeydimiz olacaq. Bir, çevrə özə bərabər sürətli hərəkətdə qüvvə. Həmin qüvvə adlanır mərkəzi qaçma qüvvəsi. Mərkəzə qaçma qüvvəsi. Təbii ki, bu qeydlər də dərsimizin bir parçasıdır. Qüvvənin düsturu F bərabərdir MA dedik. Mərkəzi qaçma qüvvəsi olanda artıq indeksinə bir M yazırıq, yəni mərkəzi qaçma qüvvəsi. Çevrə özəl hərəkətdə biz öyrənmişdik ki, təcil hansı istiqamətlərdə idi? İstənilən halda çevrənin mərkəzinə. Təcillə də qüvvə biz bilirik eyni istiqamətdədir. Onda qüvvə də çevrənin mərkəzinə yönəlir. Onda biz buna deyirik mərkəzi qaçma qüvvəsi. Təcillə də demişdik mərkəzi qaçma təcili. İndi mərkəzi qaçma qüvvəsinin düsturu MA-dır. O da bərabərdir M. A-nın yerinə V kvadratı bölünsün R yaza bilərik. Çevrə özəl hərəkətdə təcilin düsturu və yaxud da omega kvadratı R yaza bilərik və yaxud da omega V yaza bilərik. Sonra da omeganı açıb bu düsturları çoxalda bilərik. Bir onların düsturu ala bilərik lazım gələrsə. Bu qədərini yazdım, kifayətləndim. Omeganın düsturları lazım olsa özünüz qeyd edib açarsınız. İkinci qeydimiz isə tərpənməz blokda bağlı cisimlərin hərəkəti. Tərpənməz bloku biz vaxtdan əvvəl öyrənirik. Biz tərpənməz bloku bir neçə bölmə sonra daha yaxından öyrənəcəyik. Bu tərpənməz blokdur. Tərpənməz blok çəmbəri mərkəzində fırlanmayan ox var və bu blokun özü, tərpənməz blokunun özü həmin oxa nəzərən fırlana bilir. Tərifini demək istədim, amma ehtiyac yoxdur, qalsın. Tərpənməz blokdan tutalım ki, 2 dənə cisim asılıb. Bu olsun M1 kütləli cisim. Bu da olsun M2 kütləli cisim. Tutalım ki, M2 4 kilogram olsun, M1 də 6 kilogram olsun. Bu sistemi əlimizlə saxlamışıq tarazlıqda. Əgər əlimizi çəksək nə baş verər? Təbii ki, bu 6 kilogram ağır olduğuna görə aşağı düşəcək, 2 kilogram yuxarı qalxacaq. Və bu ip də bir ipdir. Bir-birinə bağlıdır bu cisimlər. Yəni, bu bir sistem təşkil edir. Yəni, buradakı gərilmə qüvvəsi, bax, burada bir gərilmə qüvvəsi yaranır, ip də artırılır. Çünki oradakı gərilmə qüvvəsi, buradakı gərilmə qüvvəsinə bərabərdir. Çünki biz dedik ki, bir ipin üzərində gərilmə qüvvəsinin qiyməti 1 olur. İstiqaməti 2 olur. Bunu yuxarı da artır, M1 kütləli cismi. Buradan göstərək. M2 kütləli cismi də bu ip buradan yuxarı da artır. Olan istiqaməti bir-birindən əksdir. Fikirləşməyin ki, ikisi də yuxarı deyil istiqamətdədir. Bu ip açılsa, o ip açılsa bu formaya gələr. O blokun boynundan açılsa, M2 burada olacaq, M1 burada olacaq, T'nin biri belə olacaq, T'nin biri belə olacaq. O qüvvələr bir-birinə təbii ki, əksdir. Bayaq dediyimiz kimi. Yaxşı, indi əlimizi çəksək, sistem təbii ki, təcil alır. Bu aşağı gedər, bu yuxarı qalxar. Bəs hansı təcil alır? Bu biri yuxarı A təcilindən gedəcək, digəri də təbii ki, aşağı A təcilindən gedəcək. Eyni təcillə hərəkət edəcəklər. Niyə? Çünki bağlı sistemlərdir, bir-birinə bağlıdır. Eyni təcil alacaqlar. Bu yuxarı 1 metr getsə, bu da aşağı 1 metr getməlidir təbii ki. İndi təcilin düsturu belədir. Bu sistemin, cisimlər sisteminin aldığı təcil. Bax, bu əvvəlki nümunəmizdə burada.
təcillərin hamısı eyni istiqamətdədir. Üçü də eyni istiqamətdə təcil alır. Amma burada cismin biri yuxarı təcil alır, biri aşağı təcil alır. İstiqamətləri əksdir, amma qiymətləri yenə bir-birinə bərabərdir. Amma təcilin düsturu belədir. M1 çıxılsın M2. Təbii ki, həmişə böyükdən kiçik çıxmaq lazımdır. Əgər M2 böyük olsaydı, M2 çıxı M1 yazaydık. M1 çıxılsın M2, bölünsün. M1 üstə gəlinsin M2, vurulsun J. Bu ipdə yaranan gərilmə qüvvəsi, bax, diqqətli olaq, bu ipdəki yox. Buradakı gərilmə qüvvəsini soruşsa, artıq biz onu tapamarıq. Onun tapılma qaydasını biz bir neçə dərsdən sonra keçəcəyik. Biz sadəcə bu düsturdan, indi deyəcəyimiz düsturdan bu ipdəki, o cisimlərin bağlı olduğu ipdəki gərilmə qüvvəsini tapa bilərik. T gərilmə də bərabərdir. 2 vurulsun M1, vurulsun M2, bölünsün. M1 üstə gəlinsin M2, vurulsun J düsturundan tapılır. Bir dənəsinin getdiyi yol isə, dedik bu aşağı nə qədər yol getsə, bu da yuxarı həmin qədər yol gedəcək. Onun getdiyi yolu S ilə və yaxud da H ilə işarə edə bilərik. Çünki bu müəyyən hündürlükdən aşağı düşür. Bunu H ilə işarə edə bilərik. Hündürlük H ilə işarə olunur. S bərabər də olur AT kvadrat. Çünki əlimizlə saxlayanda sükunətdə idi, əlimizi çəkəndə təcilli hərəkətə başladı. Təbii ki, sükunətdən ancaq cisim yeyinləşən hərəkət edə bilər. Yeyinləşən hərəkətdə yol düsturu, yerdəşmə düsturu V0 T plus AT kvadrat bölçüdür. V0 da 0 olduğuna görə sadəcə AT kvadratı bölünsün 2 qalır. İndi gəlin təcili də tapaq, gəlmə qüvvəsini tapaq. Amma əvvəlcə biz vaxtından əvvəl burada bir kəmiyyət tanıyırıq. J. Gravitasiya sahəsinin intensivliyidir adı. Bundan sonraki bölməmizdə öyrənəcəyik. Gravitasiya sahəsinin intensivliyi. Ədədi qiyməti isə təqribən 10 götürülür məsələlərdə. Vahidi də metr bölünsün saniyə kvadratıdır. Təcillə eyni vahidlədir. İndidən bilmiş olduq. J-nin qiyməti sabit 10'dur. İndi gəlin təcili tapaq. A bərabərdə bu cismin təcilini, cisimlərin təcilini, daha doğrusu sistemin təcilini. Kütlələr fərqi böyükdən kiçiyi çıxırıq. 6, 4 çıxdıq 2. Məxrəcdə cəmi topladıq 10. Vurulsun J-də 10'dur. Onlar getdi, qaldı 2 metr saniyə kvadrat. Deməli, 6 kiloqramlıq cisim 2 təcillə aşağı düşər, 4 kiloqramlıq cisim 2 təcillə yuxarı qalxır. Belə, təcil tapdıq neçə? A bərabərdir 2, bu baxdığımız nümunədə. 2 metr bölünsün saniyə kvadratı. İndi gəlmə qüvvəsini tapaq. T bərabərdir. Düsturumuz 2M1 M2 bölünsün M1 plus M2 vurulsun J. 2 vur, 4 vur 6 bölünsün kütlə cəmi 10. Vurulsun 10. Onlar getdi. 2 dəfə 4 8, 6 yorunda 48. Gəlmə qüvvəsini tapdıq. 48 Newton. İndi gəlin belirləyək. Birinci cismin nə qədər aşağı getdiyini tapaq. Tutalım ki, zamanda götürək. Fərz eləyək ki, bizə zaman verir 3 saniyə. Deyir 3 saniyə sonra T bərabərdir 3. 3 saniyə sonra birinci cisim nə qədər yol gedər? S bərabərdir. A-nı tapmışıq 2. AT kvadratı bölgüdən. 2 vur. Zaman da 3 kvadrat 9 bölünsün 2. Elədir 9 metr. Deməli bu cisim 9 metr aşağı yol gedəcək. Bu 9 aşağı gedirsə, bu nə qədər gedir? Bu da 9 yuxarı gedir təbii ki. Yaxşı, onda aralarındakı məsafə nə qədər olar? Biri 9 aşağı getdi, biri 9 yuxarı getdi. Başlanğıcda da eyni nöqtədən başlamışdılarsa əgər, onda aralarındakı məsafə 18 metr olar. Belə, qeydimiz də bitdi. Burada dərsimiz də yekunlaşır. Bir bölmənin sonuna çatdıq.